Evdəkilərində ayran ala bilərsən, zəhmət olmasa. Çünki məktəbə aparacağam, evdən necə vaxt ayran istəyir. Məktəbdə 50 qəpiyədir, amma mənimə deyibdir ki, yığışılıb olacaq. Yoxdur da, ona görə normalda gələndə ayran al, qaqama da al. Yaxşı, özgür, yaxşı. Qapaqlısından alayım, yoxsa qapaqlısından alım ki, açıb sonra bağlayarsan da, o birisindən alsam, açıb da gələ içəsən. Hə, tə düz deyirsən, qapaqlı yaxşıdır ki, şey olmasın da, üstümə tökülməsin. Zəhmət olmasa qapaqlıdan alırsan. Zəhmət olsa da, olmasa da alacağım da, neyiniyim sən istəyirsən? Ata, pul yoxdursa almaya bilərsən, yəni məcbur deyil. Pul yoxdursa, ev yox, heç nə demir. Yəni, pis olmaram da, mənə görə üzülmə. Şəhə qurban olum, haa, pulum olsa da olmasa da tapı olacağım, ne tar olur olsun alacağım sana. Sırf belə düşündüyübə görə, bugün axşam mütləq alacağım. Ata, sən çox nəzakətlə atasan, ya. Mən hər istədiyimi alırsan da. Heç vaxt qəlbimi qırmamsan, mən həmişə sevindim. Sən diliyim, az mən. Nəzakət kimdir özdə, nəzakət ata nədir? Sözləri hardan öyrəmişsin? Mən sənə kimi atam olduğuma görə çox xoşbəxtəm. Ata, hər şey müəllimənin əməlidir, da müəllimə bizə öyrədir dərsin. Bu sözlərin hamısını müəllimə öyrədir. Həm də siz çox düşüncəlisiniz də, çox düşüncəli ailəsiniz. Ata, yaxşı da səs atmıram, işdə sən mənə deyiləmirəm. Sən də yorğunsan axı işdə olanda. Gecən xeyir, ata. Mən indi yatıram, mən yatmaq vaxtından keçib. Sağ ol, səni çox sevirəm. İşin əvvəndə olsun, ata, yorulmuyorsun. Ata, sən gələndə mən yatmış olacam. Hər zamanki kimi məni öpməyi unutma. Yaxşı aşkım, yaxşı. Gecən xeyirə qalsın, yəni öpdüm səni. Sən yatanda hardan bilirsən ki, mən səni öpdəm? Artist. Ata, bu gülüşüm təmiz ol. Az nə gülürsən? Özüm də ölümünəm, nə gülür. Gülmək tutmam. Gülən də olab güldüm. Yaxşı ata, sağ ol.